9 sentyabr 2021-ci il tarixdə təhqiqatçı tərəfindən işin baxılmasına xitam verilmişdir. Yenidən Cənab Nazir Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət etmək istəyirəm. Kanalımıza müraciət edən Hikmət Şahbalayev deyir ki, 30 avqust 2021-ci il tarixində ona qarşı dələduzluq edilməsi ilə bağlı Nizami rayon 25-ci polis bölməsinə şikayət verib. Lakin istintak yetərincə davam etməyib və hadisə araşdırılmadan xitam verilib. O daha sonra kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edib. Müraciətdən sonra işə baxılsa da indiyə kimi heç bir nəticəsi olmayıb. Vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edərək onun işinə ciddi baxılıb obyektiv araşdırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Bir müddət əvvəl Kanal 13 vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət edərək kömək etməklərini xahiş etmişdim. Müraciətim ondan ibarət idi ki, 30 avqust 2021-ci il tarixdə Nizami rayon 25-ci polis idarəsinə yazılı şikayət ərizəsi ilə mənə dələduzluq olunması haqqında müraciət etmişdim. 9 sentyabr 2021-ci il tarixdə təhqiqatçı tərəfindən işin baxılmasına xitam verilmişdir. Əvvəla Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə dərin minnətdarlığımı bildirmək istəyirəm. Mənim müraciətimdən sonra şikayətimə yenidən baxılması üçün İşim göndərildi Nizami rayon polis idarəsinin istintak şöbəsinə. Buna görə sağ olun, çox minnətdaram. Yenidən Cənab Nazir Vilayət Eyvazova və Baş Prokuror Kamran Əliyevə müraciət etmək istəyirəm. Şikayətimin yenidən baxılması üçün noyabr ayından Nizami rayon polis idarəsinin istintak şöbəsinə daxil olsa da hələ heç bir nəticə əldə olunmayıb. Mənim fikrimcə araşdırma yetərincə aparılmır. Səbəbkar həmin şəxslərin istintaqı axtarışa verilməsinə və istintaqa cəlb edilməsi üçün mənim işimə ciddi baxılması üçün əvvəla işimin düzgün araşdırılması üçün sizdən köməkliyinizi, köməkli etməyinizi xahiş edirəm.